Değerli hanımlar, sizleri düşünerek artık ayakkabılarımıza da indirim kampanyası etmek kararına gelmişik. Bütün yay ayakkabı modellerimiz her biri 50% indirimle satışdadır. Təqdimatda başlayacağım, sizlere bir neçə modelleri göstereceğim. Təbii ki, vaxtımız çatdığı kadar. Ama üzerindeki bu üçlü dəstiyi önce təqdim etmək istəyirəm. Təmiz kətan materialdan olan bu dəst bel hissəsindən öz materialının kəməri ilə bağlanır. Təbii ki, bu kəməri bağlamaya da bilərsiniz. Belə bir dəsti. Əyində çok güzel ölçüsü var. Son bir ədəd 36 ölçüsü qalıb. Bəzi 18 ölçülü xanımlara da uyğundur. Təqdimatı başlayaq belə bir gündəlik ayakkabı modeli ilə. Üzəri qaşlarla işləməli olan bu model. Gördüyünüz kimi 49 manatdan 25 manata düşür. Çok güzel indirimlerimiz var. Həmçinin digər bir 25 manata düşən ayakkabı modelimiz bu modeldir. Gördüyünüz kimi içi nabuk model. Üzəri isə belə bir qaşlarla işləməli. Sarıqa modellərlə çok güzel kombin olunur. Həmçinin gündəlik belə bir gözəl modelimiz biləkdən bağlamalı, həsirdən. Daha sonra bu modelimiz də var. Çok güzel indirim kampaniyamıza aid olur. Belə bir nisbətən klassika istəyən sevən xanımlar üçün belə bir modelimiz. Daha sonra orta yaşlı xanımlar üçün, hündür taban sevməyən xanımlar üçün bu modelimiz var. Çok rahat qalır əyində, çok güzel oturuşu var. Belə bir modelimiz var gündəlik üslubda. Hər birinin 36'dan 40'a kimi ölçüləri mağazamızda mövcuddur. Daha sonra kabluk modellerimiz. Baxın, belə bir qaşlı modellerimiz. Nisbətən belə bir yastı modellerimiz. 30 manat olur sadəcə indirimlə bu model. Daha sonra biraz hündür belə bir modelimiz var. Şəffaf belə bir üstü. Həm də üzərindən qaşlı işləmələri. İş üslubunda giyinən xanımlar üçün də belə bir bej rəngli ayaqqab modelimiz var. Hansı ki rəngi hər bir modellə kombin olunur. Həmçinin də hündürlüyü, klassikası tam da sizlər üçündür. Daha sonra sadə ayaqqabı modelimiz var. Və bu modelimizi də sizlərə sevərək göstərmək istəyirəm. Belə bir üzəri qaşlı modelimiz. Çox gözəl bir firmanın məhsulu. Həmçinin də bu ağ ayaqqabı modelimiz. Çox sadə, amma çox zərif bir modeldir. Belə ki, xanımlar, bunun da bitmir. Mağazamızda çeşidlər olduqca çoxdur. Ona görə də hər biriniz 50% indirimdən yararlanmaq üçün. Buyurun, gəlin, hər üç filialımızda sizlərə xidmət edək. Gələ bilən xanımlar, çatdırılma xidmətimiz var. Sizlər üçün də çatdırılma xidmətini təşkil etmişik. Buyurun, indirimlərdən yararlanın. Hələlik.